adet yumurta, 200 qram pendir, nazik şəkildə açılmış lavaş və qızartmaq üçün isə bizə lazım olacaq duruyaq. İlk öncə 2 ədəd yumurtanı qırırıq. Sövqə görə duz və istiot əlavə edirik. Və yaxşı-yaxşı qarışdırırıq. Və pendiri bu qaydada kəsirik, nazik-nazik. Lavaşı açırıq. Əgər lavaşınız sizdə yumurudursa, onu kvadrat şəklinə gətiririk və doğradığımız nazik-nazik pendiri qoyuruq belə və bunun elə bir gələrində kəsməyə başlayıq. Düpbədüz axıra kimi. Və kəsdiyimiz lavaşları üst-üstə bu qaydada düzürük. Düzdükdən sonra tam ortadan ikiyə bölürük. Sonra isə götürürük və kəsdiyimiz pendiri bu qaydada qoyub bükürük. Tavanı qazın üzərində yaxşı-yaxşı qızdırırıq və üzərinə qızardacağımız duru yağı əlavə edirik. Və lavaşları çaldığımız yumurtaya batırırıq ehmalca hər üzü tərəfini və qoyuruq qızarmağa. Və hər üzünü yaxşı-yaxşı qızardırıq. Budur artıq bizim pendirli və lavaşlı səhər yeməyimiz də hazırdır. Görkəmi belədir, dadı isə çox ləzzətlidir. Məncə hazırlanmalısınız. Əgər bu resepti bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Hazırlayan hər kəsə nuş olsun.